Metroda bunu edənlər 200 manat cərimələnəcək. Metropolitendən istifadə qaydalarının pozulmasına görə cərimələr 15 manatdan 200 manata qaldırılır. İnzibati xətalar məcəlləsinə təklif olunan layihəyə əsasən stansiyaların vestibüllərinə, keçidlərinə və platformalarına, habelə ekskalatora və vaqonların salonuna tullantı atmağa və ya həmin obyektlərin üzərində hər hansı yazılar yazmağa, məhdudiyyət çəpərləri və giriş qadağan edilən nişanlar qurulaşdırılmış yerlərdən stansiyaya daxil olmağa, zərurət olmadan sərnişin maşinist rabitəsindən istifadə etməyə görə 200 manat məbləğində cərimə gözlənilir, səsləndirdi Aytən Bəxtiyar qızı.